Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların səngərləri də Azərbaycan əskəri dayanır. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürür. Onların digər silahlı texnika bizim əlimizdədir. Yük maşınları bizim əlimizdədir. Gidiyorum ben. Her şey...
Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Özləri də özləri qardaşlarıdır. Qəbir qazanlara niyyətinə vaxt nə salavat qoyun. Qoyun. Birinci dikəldi. Bir kərə çəkdiniz. Əli əməlli tut. Tutmuşam, tutmuşam. Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz!
torpaq verim ona. Bizimdir, bizim olacaq. Biraz yol verin, biraz yol verin. Biraz yol verin. Şehitler ölmez, şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Çıkmayın, çıkmayın. Şehitler ölmez, vatan bölünmez. Sənə verirəm. Bu sizin evinizin ən əziz yerində və ən dəyərli əşya kimi, qiymətli bir hədiyyə kimi saxlanmalıdır. Sənin atanın ruhu bundadır. Allah bütün gənclərə rəhmət eləsin. Baş komandan nə vaxt əmr eləsə biz də getməyə hazırıq qardaşlığa. Sağ ol. Cənab Prezidentin, Ali Başkomandanın qismən səfərləri çağırır.